BMT dini ərazilərin qorunması üçün fəaliyyət planı hazırlayıb. Bunu BMT-nin baş katibi Antonio Guterres bildirib. Guterres müsəlmanlara nifrətin, xristiyanlara hücumların getdikcə artdığını və bu hücumları qəti şəkildə pislədiyini vurğulayıb. Sitat: Dini yerlər müharibə üçün deyil, ibadət üçün nəzərdə tutulmalıdır. Sitatın sonu: Azərbaycan hökuməti BMT baş katibinin bəyanatına uyğun olaraq işğal altındakı ərazilərdə yerləşən dini abidələrin dağıdılması, məhv edilməsi ilə bağlı beynəlxalq təşkilatlara müraciət edəcək. Ümumiyyətlə mən sizə deyim ki, bu məsələ uzun müddətdir, yəni müzakirə mövzusudur və BMT baş katibi tərəfindən dünya səviyyəsində dini abidələrin qorunması və bu kontekstdə olan məsələlərin həlli ilə bağlı BMT Sivilizasiya Alyansına həvalə olunub və Bakıda may ayında səfər, yəni Dünya Mədəniyyəti Dialoq Forumunun 5-ci forumu zamanı BMT Sivilizasiya Alyansının ali nümayəndəsi, yəni BMT-nin ali nümayəndəsidir. Bu barədə öz fikirlərini səsləndirmişdir ki, onlar bu istiqamətdə tapşırıq alıblar və bunun təcrübəsini öyrənməyə çalışır. Təbii ki, bilirsiniz ki, Azərbaycan dövləti uzun illərdir Ermənistanın işğal nəticəsində bu Qarabağ ərazisində olan dini abidələrin dağıdılması, oradan düzgün istifadə olunmaması falsifikasiyası ilə bağlı dünya ictimaiyyətini dəfələrlə məlumatlandırmışdır. Bununla bağlı hesabatlar BMT-yə təqdim olunub və digər beynəlxalq qurumlara təqdim olunub. Lakin bugünə kimi Ermənistana heç bir təzyiq olunmayıb və hər hansı bir bu istiqamətdə irəliləyişin də şahidi olmamışıq. Və hesab edirik ki, bu məsələnin gündəliyə çıxarılması və bu məsələ ətrafında artıq BMT tərəfindən ciddi adımların atılmasının gündəliyə gəlməsi bizə də imkan verəcək ki, öz həqiqətlərimizi də bizim də tarixi dini abidələrimizə dəymiş ziyanı bir daha dünya ictimaiyyətinə çatdıraq və bunun üçün dəqiq hüquqi mexanizmlərin müəyyən edilməsi üçün BMT və digər ölkələrlə birlikdə işləyək. Bunun üçün bir sıra adımlar atılacaqdır. Təbii ki, hesab edir ki, bizimlə BMT Sivilizasiya Alyansı arasında, hansı ki, bu məsələlərlə bağlı artıq səlahiyyətləndirilib və BMT baş katibi tərəfindən çox sıx əməkdaşlıq var və bu əməkdaşlıq cənab prezidentin Bakı prezidenti təşəbbüsü çərçivəsində həyata keçirilir. Bu çərçivədə də biz hesab edirik ki, fürsətdən istifadə edib bütün dünyaya bu həqiqətlərimizi çatdırmaq üçün platforma kimi istifadə edə bilək. Hələ bununla bağlı konkret hansı işlər görülür, nə BMT tərəfindən və yaxud üzv ölkələr tərəfindən bir məlumat hələ daxil olmayıb. Hesab edirik ki, qarşıda gələn baş assambleya çərçivəsində müəyyən irəliləyişlər ola bilər və biz də ictimaiyyəti bu istiqamətdə məlumatlandırarıq.